Müslüman qızlar, mən özüm olacağam, görünüşümdən məmnun olacağam. Kimisə təqlid edib başqa biri kimi olmağa çalışmayacağam deyə düşünməlidir. Bu gün dünyanın hər yerində gənc müsəlman xanımların üzləşdiyi mənəvi böhranlardan biri də özünə dəyərin olmamasıdır. Bəli, özünə dəyər. Məlumdur ki, bu gün cəmiyyətdə bir çox qadınlar istədikləri tərzdə geyinirlər. Digər tərəfdən isə dinimizə uyğun olaraq xanımların geyim tərzində müəyyən məhdudiyyətlər vardır. Və bəzi qızlar da düşünür ki, mən niyə bu qədər əyibecər? Onlar isə gözəl görünməlidir. Və ya bəziləri düşünürlər ki, mən niyə bunu geyinməliyəm? Yaхуд mən niyə qısa boyluyam? Kökəm, yaхуд niyə belə arığam? Niyə eləyəm, niyə beləyəm? Gözlərim niyə belə araldı? Burnum niyə belə böyükdür? Niyə çap dişlərim var? Yəni belə qızlar görünüşləri haqqında çox düşünürlər. Niyə yanağımda bu xal var? Çox heybəcər görünür. Və beləcə 35 dəqiqədir ki, güzgüdə özünə baxır. Ancaq müsəlman bir qız özündə rahatlıq tapmalıdır. Özündən məmnun olmalıdır. Çünki bu çox vacibdir. Və gərək başqalarının sahib olduğunu arzulamayasan. Allah Taala-nın Nisa surəsi 32-ci ayədə də bildirdiyi kimi, Allahın birinizi digərinizdən üstün etdiyi şeyə tamah salmayın. Kişilərin qazandıqlarından öz nəsibi, qadınların da qazandıqlarından öz nəsibi vardır. Yəni heç vaxt demək ki, kaş ki onun kimi uzun boy olardım. Kaş ki mən də başqaları kimi varlı olardım. Kaş ki o paltarı ala bilərdim. Kaş mən də gözəl görünərdim. Kaş, kaş, kaş. Əslində bu fikirlər yanlışdır. Çünki Allah səni möhtəşəm şəkildə xalq edib. Vəssalam. Bunu bilmək kifayətdir. Öz övladlarına, xüsusilə qız övladlarına xoş sözlər demək, onları tərifləmək valideynlərin məsuliyyətlərindəndir. Onlara gözəl olduqlarını söyləməkdə heç bir qəbahat yoxdur. Siz onlara gözəl olduqlarını deməlisiz. Əgər onlar bu xoş sözləri sizdən eşitməsələr, hər hansı yalançı birindən eşitmək istəyəcəklər. Odur ki, bunu siz özünüz edin. Valideyn olaraq bunu siz etməlisiz. Gənc qızlar özlərini dəyərsiz hiss edirlər. Çünki onlara bu dəyəri heç kim vermir və bu xüsusilə analara yox, atalara aiddir. Analar öz sevgilərini necə olur olsun göstərə bilərlər. Buna görə də atalar öz qızlarına onların könlünü xoş edəcək gözəl sözlər söyləməlidilər və düşünməsinlər ki, qızları nə etsə də elə yaxşı deyil və atalar gərək qızlarına qarşı alçaldıcı sözlər söyləməsinlər. Bu həqiqətən əzabvericidir. Çünki bu sözlər onları məhv edir. Hər zaman dinimizdə valideynlərin övladları üzərində olan hüquqlarından danışaraq, ancaq onların da övladları üzərində məsuliyyətləri var və əgər valideynlər bu məsələyə ciddi fikir verməsələr Övladları xoşa gəlməz münasibətlər yaşaya bilərlər. Raq -i, raq -i,